Güclü yağış Ermənistanda ciddi fəsadlara yol açıb. Belə ki, ölkənin şimalındakı Debet çayının daşması nəticəsində ətraf ərazilər su altında qalıb. Ermənistan Daxili İşlər Nazirliyinin verdiyi ilkin məlumata görə daşqın nəticəsində azı bir nəfər ölüb. Vanazor Alaverdi avtomobil yoluna ciddi ziyan dəyib. Adı çəkilən yolun bir hissəsi uçub. Yolda hərəkətdə olan avtomobillərdən biri suya düşüb. Onun üçün də ən azı bir nəfərin olduğu ehtimal edilir. Ayrım stansiyası yaxınlığında yaşayış evlərinə də ciddi ziyan dəyib. Onlarla evi su basıb, bəziləri isə tamamilə su altında qalıb. Hadisə ilə bağlı müvafiq qurumların əməkdaşları tərəfindən xilas etmə işlərinə başlanılıb. Onlarla insanın evinin damına çıxaraq kömək gözlədiyi bildirilir. Bu arada güclü yağış Gürcüstanda azərbaycanlıların kompakt yaşadığı Marnioli və Bolnis rayonlarında da ciddi fəsadlara səbəb olub. Yağıntı səbəbilə Xıran və Debet çaylarının daşması nəticəsində kommunikasiya xəttləri, yol infrastrukturu zədələnib, evlərin zirzəmiləri, təsərrüfat sahələri su altında qalıb. Sel nəticəsində bir sıra yaşayış məntəqələrində körpülər dağılıb, qaz və işıq xəttləri zədələnib.